Daimi soğan və sarımsaq yemək istəyirsinizsə, bu orqanizmdə immunitet azalmasına, mədə-bağırsaq sistemində problemlərin olmağına dəlalət edir. Üstəlik bu həvəs stressdə olduğunuzun da göstəricisidir. Çünki soğan və sarımsaq endorfin, yəni xoşbəxtlik hormonlarının ifrazına səbəb olur. Bu isə stressdən çıxmağa kömək edir. Soğan və sarımsaq qanı duruldurur, qan damarlarını tənzimləyir və trombozun qarşısını alır. Soğana daimi tələbatınız varsa, xolesterol səviyyənizi yoxlayın. Endokrin sistemi pozulduqda maddələr mübadiləsi yavaşlayır və Bu problemi aradan qaldırmaq üçün orqanizm soğan və ya sarımsaq tələb edir. Soğan, sarımsaq, acı bibər, mədə şirəsi və safra istehsalını aktivləşdirir. Bu da helmintozun müalicəsi və qarşısının alınması üçün çox faydalıdır. Soğan, sarımsaq, xardal yemək arsusu mədə bağırsaq traktatının sekretor funksiyasının pozulmağının göstəricisi ola bilər. Bu məhsullar həzm fermentlərinin istehsalını aktivləşdirir və qida sürətli emal olunur.